Salam. Alo. Bəli. Salam əleyküm. Əleyküm salam. Bağışlayın, kiminlə danışıram? Kim lazım idi? Mən Əminə ilə danışmaq istəyirəm. Mən Əminənin atasıyam xanım. Aha. Atasısız, amma mən atası ilə danışmaq istəmirdim. Əminə ilə danışmaq istəyirdim. Xoş gedəm Hidayət qızıdır. Xanım, mən özüm sizinlə danışmaq istəyirəm. Xahiş edirəm biraz danışaq sizinlə. Danışaq da. Vallahi xanım, xoş gedəm xanımdır danışan. Bəli, bəli, mənəm, amma siz canlı efirdəsiniz. Xanım, mən uşağım, Allaha and olsun, bir ildir də artıq bu hadisə olan stresdədir, qorxudan, həyəcanla. Ona görə də uşağım az yaşda olub onda. Mənim uşağım onda 18 yaş tamam olmayıb. Düzdür, mənim yoldaşım düzdür, gedib onların qapısına bu hadisə olandan sonra. Amma mənim yoldaşım deməyib ki, sənin uşağı öldürəni mən bilirəm. Mənim yoldaşım sadəcə olaraq deyib ki, onlar mənim yoldaşımı qapıdan çıxartmaq istəyib, deyib ki, xahiş eləyirəm, get düşmanı özündə axtar, get düşmanı tapkına. Yəni siz inanırsınız ki, məhəbbət özünə nəsə eləməyib? Xeyr, xeyr, xanım, xeyr, xeyr. Mən onu gözəl, yaxşı bir uşaq kimi tanıyıram. Nə də xanım, bir dəfə gəlib bizim onlar qapımızın ağzına. O hadisədən 5-6 ay qabaq gəlib, yoldaşım mən də evdə olmamışam. Yoldaşım çıxıb sadəcə olaraq deyib ki, uşağımın yaşı tamam olmayıb, uşağım məktəbdə oxuyur, qədər qismət. 18 yaş tamam olandan sonra baxar o, qədər qismət. Nə hə deməyib, nə yox deməyib, xanım. Yəni, siz bilirdiniz ki, bu oğlan qızınızı istəyir. Xanım, xanım, mən bilirdim, qapımıza gələndən sonra bilmişəm. Amma qaldı ki, uşaq Şamakıda oxuyur, 9-dan gedmişdi, onların yazışmasında mən xəbərim olmayıb. Bax, bu əziz Ramazanlı haqqı nə anasının xəbəri olmayıb, nə də mənə bir nəfər deyib ki, bu uşaqlar yazışır, bir-birini istəyir. Mən sadəcə olaraq bu hadisə olandan sonra eşitmişəm ki, bu uşaqlar yazışır, bir-birini istəyir. Yəni, qədərim olmayıb. Yəni, bu, mən anlaya bilmirəm. Yəni, qızınız deməyib də anasına. Xeyr, xeyr, xanım. Allaha and olsun. Bu, əziz Ramazanlı haqqı deməyib. Qədərimiz olmayıb, xanım. Gör, nə anlısı. Mən neçə vaxtı qoşulmaq istəyirəm. Qoşulmaq istəyirəm o uşağa. Stresdə olur, danışa bilmir. Az yaşlıdır, ona görə qoşulmaq istəmirəm. Özünüz də xoş qədəm, xanım. Boşa çürtözə qız uşağım. Yox, aydın məsələdir, aydındır. Sizi mən anlayıram. Bəli, bəli, bax, buran haqqı yoldaşım da ürək dərmanı ilə yaşayır. Bax, bu hadisə olandan sonra artıq bir ildir. Bir ildir, deməli, siz stres içərisindəsiniz. Bəli, bəli, bax, bir il yox, bu xoş qədər, mənim uşağımız var, neçə gündür çıxıb ora. Yox, mən bir şeyi bilmək istəyirəm ki, sizin həyat yoldaşınız deyibdir ki, sən get düşmənlərini axtar tap, elə olub, bir dəqiqə, buyur. Get düşmənlərini görəm, dedi. Xanım. Həyətdə deyib, pləkəndən yuxarı çıxandı. Sizin evdə? Gərgəyət qanım, olmuyor, sinəsindən basır, qızıma belə söz deyib, qala qaytaranda deyib, saxla, mən yox, uşağımı, niyə bir yaxın deyib? Mən düzdür, qoyulamışam. Qovdunuz qapıdan, bir dəqiqə, ata. Telma, yoldaşın üç günlük günü axşam bizə gəlmişdi, eləmi? Yəni, qızınız... Bəli, bəli, mən də gedmişdim. Yoldaşıq orada nəsə bir güldən ağır söz demişəm, ya da qoylamışam mı qapıdan? Üç günü yox, elə bir söhbət olmayıb, xeyr. Bəs nə oldu ki, mən? Bu günü olaraq, siz qara bayrama kimi, eşitdi üç günü. Sizlə belə bizim mən uşağımın adını hallandırırsan, tanışırsan, qız yəsi, qız belə oldu, qıza görə olub, qara bayramda yoldaşın gedib bazarıyla sən qapıva, gedəndə də sən qar onu eşsin. Darbazadan söz təqqir eləyib, qaytan qızım belə, onda da bu deyib ki, get bazı, mən sənə düşmən olmaz, get düşmənli tapkına. Yaxşı, mən sənin yoldaşı qoyulamışam mən. Eşitmişsən, indiyə kimi nəsə, aramızda ədavətimiz olub, bir söhbətimiz olub, bir sözümüz olub. O getdi. Sən gəlmişsən, oğlan qız istəyər, qapının ağzına gəlmişsən, yoldaşım çıxıb qapının ağzında deyib, qədər qismət, uşağımın 18 yaşı tamam dövür hələ. Uşağım mən 9-cu sinifdən gedib Şamakıya. Qaldı ki, bu uşaqların bir-birinin istəməsindən xoş qədəm xanım, yazışmasından mənim xəbərim olmayıb, bu əziz Ramazanlı haqqı. Nə ailəmin xəbəri olmayıb, nə yoldaşın xəbəri olmayıb. Yaxşı, bir deyanda, mən sənə... İmkan vermir ki... Bir saniyə, buyurun. Mən səni üç günlük günü qoyulamamışamsa, bayram günü qoyulamışam.
Niye göre koyuladığımı da? Niye göre koyuladığımı da yoldaşı? Prokurorlukta sana da açıkladım. Yoldaşa da açıkladım. Kızının bu dediği sözleri eşittim ki. Kız der ki, ben onunla evlenmek istemirdim, ele bile ele salırdım onu. Senin özüne dedim ahı bu sözü ben orada. Senin özüne bu sözü ben dedim orada. Prokurorlukta yoldaşa da demişim, özüne de demişim senin bu sözü. Ne diyebilirim? O uşak şokta olup onda. Müstelsikten geleyim, şamakı da onunla izdihatlarında bilmeden diyebilirim. Ama kaldı ki onlar danışıp da birbirini isteyip danışırlar. Benim için kızım uşağım o kelimeni deliğine de deyme. Sen uşağın özüne göre uşak olmuyor be. Sen deyirsen 18 yaşı olmamıştı. Ama 18 yaşı olmayan kızın yazışması 18 yaşı olmayanı göstermiyor. Yani sen nere danışsan? Seyit Hanım da TikTok'un, TikTok'ta tanıştığı 15 yaşlı arkadaki... Seyit Hanım'ın əqli problemi. Ne əqli problemi? İndi Esmir Hanım'ın da əqli problemi var idi. Yaşlı bir kadın iki tane kızını ərə verib, yenə də TikTok üzerinden Erzurum'da ər tapıb getmişdi. Ya başa düşdü ya, indi bu Əminə də deyir ki, mən ona ərə getmək üçün yox elə belə şey. 18 yaşı olmayan qız bu cür belə taktika işlədir TikTok'da. Hələ də ki, deyib ki, qohumlar evdə ailəmizə demiş, qohumlar onun işinə baxacaq. Kim deyib? Demədüsün. Hə, bəli, bəli, burada ifadəsində deyir. Teman, hələ də ki, özün eşidirsən neçə gündür burada. Qızım deyib ki, ailədə demişəm bu sözləri. Evdəkilər dedi, siz heç kimə deməyin. Qohumlar bu işə baxacaq. Xeyr, xeyr, mən eşitməmişəm. O uşağın mənə bu Ramazanlıq... Bir dənə qısa bir ara verək. Qısa bir aradan sonra davam edirik.